Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Sevgilisi Kerem Bürsinsiz tətilə çıxan aktrisa Hande Erçel geyimi ilə diqqətləri üzərini çəkib. Bir az xəbər verir ki, dünən axşam doğum günü məclisinə qatılan gözəl aktrisa çəkdirdiyi fotoları sosial şəbəkə hesabında paylaşıb, Instagramda 24 milyona yaxın izləyicisi olan Erçelin bu fotoları bir neçə dəqiqə ərzində 100 minlərlə bəyənmə alıb. Çox sayılı şərhlər yazılan həmin fotoları təqdim edirik.